Her vaktimiz hayır olsun. Salam dostlar. Far Cry 4 kaldığımız yerden bölümümüze, oyunumuza devam edelim. Sürat xatı üzere ilerleyek. Bu mesafeye geldim. Çünkü hava necə deyirlər. Lokatorlar yok idi. Radio sensorlar. Onlar hamısı girdim aktiv elədim. Çünkü bir yerde eləsək vaxtımız çok gerdi. 2 saat 3 saat. Ona göre tez girdim aktiv elədim. Ama sürat xatı keçmədim. Sürat xatının hamısını sizə göstermeye göre keçmirəm. Ki bir yerde oynayaq. İndi Sabalın adı Sabalın adına yaxınlaşırdı. Heç sənə bir də şey oldu. Plan yerə get, onlar sənə nə deyəcəklər, nəsin. Nəysə nə axır. Axır gəldi, çıxdıq missiyanı yerinə yetirməyə. Atırlar, minamiyot atırlar. Ha, bura getməliyəm mən. Bakı qabağdan gedək, yeb yox. Sabahın heç altına yaxınlaşmağa elə 20-30 metr yaxın var idi, başladı danışmağa. Yəni, istədim eləncəsinə alınsın, amma danışıqları eşidə bilməmişsə də ev yox. Amma sürət xəttini keçmək, narahat olun. İndi bir yerdə gedək missiyanı yerinə yetirməyə. Deməli, gəldik, çıxdıq bir kəndə, belə deyək də. Sabal dedi ki, bu kənddə sənə köməkliyi göstərəcəklər. Peygin əleyhinə olan insanlar var. Окей, Уткраш. Здравствуй. Здравствуй, здравствуй. А вы тут варьёшь? Ты же рад себя видеть, Аджай. Раньше никто этого не мог. Ты же от тюрьмы дан гад. Aha. Marketə girdik. Okey, açıldı. Oy, açıldı. Aldıq. Səni də aldıq. Aha. Bu açıldı. Buradan bu açılıb, selektdən heç nə, unikalından nəsə açıldı, bu açıldı. 412.000 ay kişi, ay qardaş. 412.000 bilirsiniz nə demək? 412.000 kirat pulunu verib bunu almalıyıq. Ev yox, verək alaq. Çünki konkret super silahdır. Super plimyotdur daha doğrusu. Onu nəyin yerinə alaq? Onu bunun yerinə alaq hələk. Okey, aldıq. Pulumuz qutardı. Pulumuz qutardı. Belə eləyək. 400.000 100.000 3.000 3.700 5.000 6.000 7.000 Aha. Ой, pulumuz doldu deyəsən. Когда ты рядом, дела идут отлично. Okay. Заходи почаще. Gedək misiyanı yerinə yetirək. Ne bilmiyiz, özümə də maraqlıydı necə qaçdım.
Onlar səni aşağıda gözləyirlər. Aha, aa, gizli yer, gizli yer. Okey, Peyqana qarşı olan insan vətəndaşlardır. Qızıl yola dəstək verirlər. Okey. Аджай, спасибо, мы снова золотым путем на юге. Скажи Амите и Сабалу, что мы готовы. Цели уже... У вас тут чудный дом. Нет, просто... моя семья. Ой, а это... Волшебно. Красное дерево, да? А вы идеальная пара в придачу к дому. Нәзәрдә сатырым ки бу пейгамбер ди, пейгамбернин оқшары әкизиди. Әкизи юк, яны аны оқшар инсанды тапып. Көрсез бурдан фикер беренә там эләде пейган оқшам. Ранас. Мы у многих спрашивали, и все буквально в один голос подтверждали. Они само гостеприимство. Примут любого. Я сперва не поверил. Напросился в гости. Mm-hmm. Как говорится, доверяй, но проверяй. Милашка. Понимаете ли, я хотел предупредить. Да, сэр? Паша, чешу сдерьмя хабардарлы этмэй, сдерьм. Вы могли не знать, но от меня не укрылось, что... Вокруг есть крайне недостойные люди. Я боюсь, что эти люди, эти террористы, воспользуются вашим гостеприимством, повредив вашей репутации. Мы же этого не хотим, правда? Нет, сэр. Играда этрафта лазмысын инсанлар var да. Ну... Вы позволите мне защитить вас и сохранить вашу репутацию? Если не надо заверить, значит, я горю. Ваше желание – закон. Рад, что мы с вами договорились. Что ж, не буду вас отвлекать. Да, еще одну минутку. Вахт вас алмаем. Если не знаю, кое мим, не обильно, беле шей дахар. Вай, вай, нет, вай. Тебя убьют! Я за Пейганом. Вай, вай, я выглядел. О, вабу на стижном бою. Сабал, вижу Пейгана. Я преследую его. Что? Вижу Гейла. Ты уверен? Так точно. Давай, бля. Давай. Окей, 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 окей. Это хара илишти бу? Öldürdün Peyqanı. Bax, Peyqan deyil. Mən demişdim sizə. Nə onun üzünə baxın indi. Peyqanın belə rahat ölə bilməz. Belə tək gəzə bilməz. Görürsüz? Üzünə fikir verin. Peyqanın deyil. Başqa adamdır. Oxşarıdır. Konkret bilir ki, o deyil. Привет, Аджай. Gördünüz? Ну, конечно же, скучал. Peyqan? Я же убил тебя. Нет, ты просто лишил меня отличного двойника. Знаешь, насколько он мне обошелся? Он даже не был азиатом. Из Мельбурна, вроде бы. Его единственный грех – потрясные скулы. Думаешь, чей это портрет на деньгах? Ну ладно, так уж вышло. Думаю, в следующий раз встретимся тет-а-тет. Окей. О, Дейли.
Belə. Bu missiyanı... Okey. Bu missiyanı... Keçdik. Daha doğrusu Pagan sandığı öldürdüyümüz adam Pagan'ın oxşarı idi. Görürsən mənim neçə başa gəlir. Neysə. Gedək indi Yuma'nın yerin ələ keçirək. Yuma'ya öz günün göstərək. Yuma'nın kreflisində, yəni o qalası. Oy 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 oy. A bu niye inir, bu niye inir, bu baş xarab olub vertolyotu, bu niye inir, ne? Öz-özündən xırıldayırsan. Görürsünüz de başıma gələnləri. Starajcıyız pasiyan divi qayt, həmən niye inir, pasiyan divi qayt da bu lətdə, ey. İki cahansan, bu niye belə ölürsən, ey. Ala, ala, açıldı, açıldı. Nə qədər silah açıldı bu misiyanı yerinə yetirəndən sonra. Görürsünüz. Heyda. Aha. Çıx da sən də burdan. Nə oxuyur o ilə orada gizbəsər. Bizə maşın lazımdır, konkret. Maşın. Navifə girək. Aha. Deyir, bu şey artıq daha gizli qaça biləcəksin. Jivot neudit bojat otpas. Heyvanlar sizdən qaçmayacaq. İlin apat vas və sizə toxunmayacaq. Yəsli bu tam ixniyəs. Əgər siz özünüz onları çəkməsiniz. Okey. 3 dənə mənə də bu lazım idi. 1 1 1 1 səndən də bir dənə götürək. Belə-belə şeydi. Okey. Oho. Maşın lazımdır bizə, maşın konkret. Maşını hardan alaq? Aha, maşın səs eşdirəm. O, çəkə, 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 çəkə. Çəkə. Elə maşını istəmirəm. Qəşək. Mənə də bu maşın lazım idi. Qəşək. Davay, girək içinə. İndi burdan eri fitilirik Yuma'nın yanına. Abala! Belə. Nə deyə bu kimdir? Minisiz, az qalıb gedək. Deyir hər kim, hamı bilir ki, biz səni dalca gələcək və sən uzacaqsan. Скоро тебе придется платить по счетам. Что не
Время настало. Aha, qəşəng. Getdik. 500 metr qaldı artıq. Bizimkilər idi, ha, bizimkilər idi. Gəliyək, 300 metrimiz qaldı. Крепость неподалеку принадлежит ей. И пока ты не ударишь по Юме, они не сдадутся. Elə ya təslim olacaqlar ki. Deyir Yuma'ya sən deyir şey udar vurmamış, onlar deyir təslim olan deyil. Elə təslim olacaqlar ki. Deməli, hardan gedək? Yəni, məsələ burdadır ki, hardan keçək, oraya gedək. Belə gedək ki, bombaya düşməyək. Qabağımıza baxalım. Oy, belə düşdük. Тут кто-то есть. Найти. Ин рассчитывает на нас. Ищем. Хоп. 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 Надо поймать его. Переверните тут все. Ага, по-моему, мина, мина. Я найду того, кто это устроил. А тав кюрэш. Lana bilmirəm ora. İçi belə eləyək. Qəşəng, qapını qırdıq. Qapını qırdıq. O da it gəlir. Hissəsi gəlir. Aha. Snayperi götürək. Siqnalizasiyanı bıraq. Yox, siqnalizasiya hazır. Öldün valla. Okay.
Ай, зипи. Можете прекращать! Приближаемся к вам! Жопа давно не дымилась! Заходим с воздуха! Вперед, убоги! Ala da ala ala ö. Aha. Ala. Getdi. Ala qəşən. Aman şey. Sən pişik oynayır ha kişi. Ha kardeş. Kim sen? Hala yürek. Sen bir şey önür mü etsin? Yuma haran koduğudu mənə şeyler. Ha gel öldür. Deyirsən kimler öldürmeyi mənə şimdi. Ha gel öldür. Gel öldür yürek. Gel de gel. Gel. Надо найти его сейчас же. Гейл ушел. Sala. Nece idi? Artist de imkan vermir oyunumuzu oynayak 2 dakika burada. Ya da sen de parklıysan parkta da. Gidi beser ha. Sonra kim var burada? Qırğın törətmişəm mən burada, kiçik qırğın. Can puşqundayam. Ne demək istəyirsən, öldürmək istəyirsən məni? Ha, Murat? Aha. Gəlim də gəlim öldürmə, nə olar ki? Yaxşı eləyirsən. Ala. Ala öl. Artist. Şey, Yuma krepkası da bizdədir. Ağıllı ol Yuma. Ataş. Yuma'ya da hayatında uğurlar. Молодцы, брат! Почти все крепости наши! Ага. Настал черед Юмы. Атакуй, пока она собирает силы. Алла, сана беля, сана беля. Алла, вода беля. Сонра не нерих без. 500. 900. 4000. Окей. Tapanca açıldı. Nə açıldı? Bu avtomat. Oy bu. Bu. Sonra. Sonra heç. Şo, Krivkas bizdədir.
indi bilirsiniz nə edirik? Bir dənə gedirik avanpost xilas eləyirik. Bir dənə bu avanpost. Bax bu bunu. Qarşımızda duranı vertolyota minirik. Vertuşka. Vertuşka minək. Qalxaq. Getdik. İrəliyək. Səkkiz metrdən sonra o avanpostdayıq, orada da bir dənə avanpostu əlimizə keçirək, konkret. Vəsi, o işimiz rahat olsun. Aha. 600 metr, qəşək. Bir tuşqanla da gedir, girəliyirik. Aha. 400 metrimiz qaldı. Yaxınlaşırıq. Yaxınlaşırıq. Artıq 300 metr. 200 metr. 140 metr. 80 metr. Mən o tərəfdən gərək gedərdim təpiyə, vertolyotla, evi yox. Belə alındı, neyniyək? Aha, ha, burdan gedərik. Da məni görmədi. Ha. Uy, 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 arxadan məni kimsə görmək istəyir, yaxşı gəldim. Məni belə eləyək. Qəşək. Mənə bax bu lazımdır. Yuxarıdan görüntü. Bir dəqiqə. Video. Kaç bu? Yox, bu yox. Cüvət. Okey. Aha. Hazırsan, Murat. Okey. Ola. Gəl görə. Давайте уже убьём сучонка и займёмся своими делами. Угу. У меня и другие дела есть. Ага. İçə də bir dənə vuraq. Всё. Avanpostu götürdük. Məndən xəbərləri olmadı. Yuxarıdan sniperdən işlədik. Vso, əla. İtlərə görə aşağı düşənməzdim. Çünki ora gəlsin məni görəcəkdilər. Gərək onda çaxnaşma yaradı. Ona da ehtiyacı yox. Çaxnaşma da gəlirsin, millət töküləcək ora. Dost, tanış, qohum, əqrəba hamısını çağıracaqlar. Yox, niyə belə şey? Haa, okey. Avanpostunu da birini açdıq ki, konkret işimizi görə bilək. Они нападают на монахов, приходится. Хорошо, что монах в порядке.
Öldürmək, it öldürməyi sevmirəm, amma yoxsa o. Amma deyir, əgər onlar... Bana arxada yaxınlaşsanlar. Onunla deyir, mən edərəm. Okey, sən yaxşı yox. Maşın gəldi, ona vurdu, mənə də vurdu. Yəqin ona belə bilə vurdu ki, ölçüsünü də yığıb alarını əllərini, eynəsin. Əllərindən yığıb, eynəsin. Bu nə də ya, bu nə də ya, bu nə də ya, bu nə də ya. Başqa neyəyək? Qırmızı görsünüz, qırmızıdır. Olacaq indi yaşıl. Fikir verin. Baxın, qırmızılıq getdi. Oldu, yaşıl. Ələ keçirdik. Görsünüz, buralar qırmızıdır. Mən olan isə yaşıldır. Yəni, biz tərəf yaşıllıqdır. Bir dənə də avampos var. Onu da ələ keçirək. Ondan belə işimiz qarşı. On metr. Bir yol var da, bu yol tez olsaydı. Aha. Aha, çatırıq, 200 metr. Бекон. İndi qalxırıq. Laf yuxarı. Hündür yer lazımdır ki bizə. Aha, çayda gedir burada qəşəng. Hündür yer lazımdır ki yuxarıdan işləyə bilək. Burası burada it olmasın. İt olmasın, yaxınlaşdırım öldürüm. Nə olar ki? Op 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 op. Qox da sən, ox da adam ne bir indi xoymuşsun, qoxdur. Oy, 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 ağızlarının içini deyəm ki laf. Salam. Beyin yoxa çıxdı. Beyin yoxa çıxdı. Okey. Kimsə yoxdur ki. Yenə adam var orada. Beldən. Aha.
Кошанч. Danışırlar şey deyir avan postlarımız da yağışını şey eləyiblər. Ələ keçiriblər. O tərəfdə kimsə var. Qəşəng. Bilmirəm, kimsə var orada. Ага. Ещё трупы. Всем быть на чеку. Ага. Я им первый займусь. Киллер раздолбай. Следы небось не замёл. Король твой говорит нам. Okay. Oy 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 oy. Kaşan. Kaşan, çatıram, səni də öldürək. Ala. Öl. Всё, heç kimizdən xəbəri olmalı. Mas niyə zəmetli? Biz sizin də fərqinizə belə varmadılar. Sizi aşkar etmədilər. Nə bilmə belə bir şeydir axı. Tamam, beləm, yam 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 yam. Aha, avanpost bizimdir. Əlbəttə bizimdir. Heç bizim də olub olacaqlar. Aha. Aha, gözəl mənzərə. Gözəl mənzərə. Dostlar, bu bölümü də yekunlaşdıraq. Növbəti bölümdə görüşənə dək özünüzə yaxşı baxın. Kanalıma abunə olun, Allah'a emanət olun.